Quba rayon polis idarəsinin indiki rəisi Əliyev Mehman deməli bir 4-5 il bundan qabaq 4-5 il olar hə. Deməli bir idmançının qətlə yetirmişdi. Səbəbi bizə idmançılara bəlli olduğu için mən ona görə olsaydı ekranlara gətirib və sizə bölüşmək istəyirik ki deməli Cəfərov Müseyib şeyden judo üzrə dünya çempionu olmuş Müseyib Cəfərov yaxşı kütlə idmançı kütləsinə sahib olan dost tanışı idmançılardan ibarət yaxşı bir kurgu var idi və onlar şəhərdə narkotikin satışını qadağan eləmişdilər. Yəni narkotikin satışı mümkün olmayan bir şeydi. Çünki Müseyib qadağan qoymuşdu ki, yəni cəmaatı zəhərləməyin, cəmaatın balalarını yəni öldürməyin. Bu şeyi zapret qoymuşdu, qoymurdu satışını. Deməli Mehman Əliyev, deməli Abşeron rayon polis idarəsinin əməliyyat üzrə mavin idi. Həmin dövrdə və 4 il 5 il bundan qabaq, 4 il bundan qabaq. Mehman Əliyev tədbir eləyərək masazırda haçan ki Müseyib Cəfərov masazıra öz oğlunun yanına gedirmiş dəyməyə maşınla. Maşının qarşısını obüsü maşınlarla vırıb saxlayıb düşüb maşından Mehman Əliyev şəxsən şeyin Cəfərov Müseyibin gülləliyərək və kontrolünü güllə ilə onun ürəyinə ki dəqiqləşdirməkdən ötürü ki yəni kontrolünü vırıb öldürüblər. Ondan sonra bu tədbiri atıblar mütəşəkkilin üstünə güyə bu tədbiri mütəşəkkil keçirib. Ancaq xeyir həmən günün axşamı yəni tədbir olub saat 11-də 11-dən səhər saat 8-də Mehman Əliyev mükafatlandırılaraq Abşeron rayon polis idarəsinin mavini vəzifəsindən azad eləyərək, azad olunaraq keçir olur Balakənin idarə rəisi. Və bugünkü orada da bir 6 ay işləyəndən sonra bugünkü gün ən imkanlı, ən varlı regionlardan olan Quba şəhər polis idarəsinin rəisi vəzifəsinə təyin olunur. Yəni bu şəxs Mehman Əliyev polis hazırda Qubanın polis rəisi avtoritet aləmində nüfuz sahibi olan və dürüst ad çıxarmış Müseyib Cəfərovu hansı ki bu şəxs Bakı şəhərindən narko ticarətin qarşısını alırdı və qadağan eləmişdi və arxasında da cüdoçulardan ibarət bir idmançı kütləsi var idi. Yəni bir nüfuzu var idi və polis sistemində olan narko ticarətdən geniş, böyük gəlir gətirən şəxslər də bundan narahatçılıq yaşayırdılar və Mehman Əliyev də onu öldürür və nəticədə polis sistemində, hakimiyyətdə mükafatlandırılır və rayona polis rəisi təyin olunur. Mehman Əliyev öz malları satılmadığına görə, çünki zapret qoyulmuşdu bütün barıqalara, Mehman Əliyev satılmadığına görə, malları satılmadığına görə Müseyib Cəfərovu öldürməyə qərarına gəliblər və onu öldürüblər. Çünki onu öldürən Mehman Əliyev şəxsən özü olub. Dəhşət, doğrudan da çox dəhşət məlumatdır. Mən hər kəsdən xahiş edirəm ki, bu videonu bəyənin, paylaşın və Azad Söz kanalına abunə deyilsinizsə abunə olun ki, bax bu kimi gerçəklərdən vaxtında xəbərdar olasınız və görün Azərbaycanı kimlər idarə edir, xüsusən hüquq mühafizə orqanları, polisi, Azərbaycan vətəndaşını qorumalı olan şəxslər əslində Azərbaycanda narko ticarətin başında dayanan şəxslərdir. Təşəkkür edirəm Ruslan bəy. Sağ olun, minnətdaram sizə də.